Füzuli şəhəri işğalçılardan azad edilib, Füzuli şəhərində Azərbaycan bayrağı qaldırılıb, biz Füzuliyə qayıtmışıq. Çünki biz gəlməliydik, qayıtmalıydıq, gəlmişik və qayıtmışıq, düşməni qovmuşuq torpaqlarımızdan. Azərbaycan dövlət bayrağını ucaltmışıq. Bundan sonra biz yaşayacağıq bu torpaqda. Necə ki, əsrlər boyu biz yaşamışıq. Bizim xalqımız yaşayır. Necə ki, torpaqlarımızı qaytardıq, düşməni məhv etdik. Bu üç rəngli bayrağımızı ucaltdıq, bütün qalan məsələləri də həll etdik. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.